danışırıq. Mütəmadi olaraq qeyd olunmalıdır, hər zaman araşdırılmalıdır və bizim tariximiz, müəllim dediyi kimi müəyyən qədər saxtakarlar olubdur. Və bunun da çox ciddi obyektiv və subyektiv səbəbləri var. Azərbaycanda tarixçilərin yetişdirilməsində müəyyən mənədə zərbələr olubdur. 7-ci də kifayət qədər peşəkar tarixçilər, ziyalılar, millətin qaymağı olan insanlar qətlə yetirilib, repressiya uğradılıbdır. Yəni, 18-ci hasilləri ilə bağlı biz 2008-ci ildən tədqiqatlar aparmışıq və o dövrdə tarixin üstünə müraciət etdik ki, bu vaxta qədər tarix həm də necə araşdırmışsınız? Və deyirlər ki, yalnız 18-ci hasilləri ilə bağlı artıqda olan sənədlərə baxmışıq. Yəni, 18-ci tədqiqat komissiyası olubdur, fövqəladə tədqiqat komissiyası. Biz deyir, onları araşdırmışıq, onların faktları sadalamaqla məşğuluq. Həqiqətən deyilədir, bu günləri dejurnal tarixçilər var, dəvət olunur və həmin dejurnal tarixçilərdə olan faktlar qeyd olunur, filan-filan faktlar olubdur. Yəni bizim bu da ki, müəyyən mənada auditoriya üçün belə dedim, maraqlı olmur. Dünən geniş bir tədbirdə orada mən qeyd edirdim ki, yəni dünyada metodologiyalar var, faktları, soyqırmaları ictimaiyyətə çatdırmaq üçün. Bu da vacib metodologiyalardan biri də ondan ibarət ki, filmlərdir, sənədli filmlərdir, bədii filmlərdir. Əli bəyin o əsəri yəqin çoxlarımız oxuyubdur. Və o dövrü, elə deyək də, bax, mənə ki, fransız da, alman da, ingilis həmin əsəri oxuyur məmuniyyətlə. 18-ci hadisələri ilə bağlı, erməni xisləti ilə bağlı çox dəyərli mənbəyədir. Çox dəyərli faktlar var burada. Mənə gəlir ki, həmin dövr bədiyyələşməlidir, kitab, necə deyərlər, sənədli filmlər çəkilməlidir, bədii filmlər çəkilməlidir ki, gənc nəslə daha yaxşı təsir etsin. Birbaşa şuura, hisslərə təsir edir bədii əsərlər, sənədli filmlər, bədii filmlər. Yəni, bu baxımdan mənə qədər ciddi problemlər var bizdə. Və çox önəmli məsələlərdən biri ondan ibarət ki, həmin 4-18 hadisələri baxdı, ermənilər yalnız belə deyildi, insan faktoruna ziyan vurmayırlar. Həmsinin insanları qırmaqla bərabər Azərbaycanın maddi tarixi abidələri məhv edirlər. Salman Mümtaz tacir oldu həmin dövrdə və bu Azərbaycanla bağlı bütün əlyazmaları alıb toplayırmış öz şəxsi vəsaiti hesabına. Bax, mənəfə öz imkanlı bir şəxs olur və onun arxivi hamısı dağıdılıb. Ermənistana daşınıb, qalanı isə yandırılıb. Abbasiyyədən arxivi yandırılıb. Yəni, bu tipdən olan insanlar var ki, onlar dağıdılıb. Şamaqda 13 dənə məscid olub həmin dövrdə və həmin məscidlər tək belə də məscid yox, həmçinin məktəb statuslu məscidlər olub, elm mərkəzi olub, necə deyirlər, insanların təhsil aldığı məkanlar olub. Həmin məscidlər bir gün içərisində dağılır. Yəni, məqsəd olub ki, insanların o intellektual səviyyəsində, millətin maddi texniki, necə deyirlər, bazası intellektual səviyyəsində zərbə vurmaq. Və mənə gəlir ki, bu məsələlər kifayət qədər araşdırılmalıdır. İnsan, burada qeyd olundu ki, bizim millətimiz unutqandı, bizim millətimizin izləyən məsələlərə etinası. Yəni, mən bu fikrinə razı deyiləm. Bizdə kifayət qədər intellektual səviyyəli insanlar var, çalışan insanlar var. Sadə olaraq, necə deyiləm, müəyyən bir ziyalı təbəqə olub ki, onlar Azərbaycan dəxliyi olmayıb. Misal üçün, İqrar Əliyev tarix institutunun direktoru olub, o nəyə xidmət elədiyi bəlli deyil. O yazır ki, Azərbaycan xalqı 12-ci əsrdə formalaşıb. Bundan da ermənilər istifadə edir hər zaman. Yəni ki, Azərbaycan indi Yaqub Mahmudov çox sağ olsun, yəni gələndən sonra müəyyən mənada çox ciddi araşdırmalar var, çox fundamental əsərlər var. Yəni onu yaxşına qeyd etmək lazımdır. Bu baxımdan düşünürəm ki, bu iş davam olunmalıdır. Yəni gənclik də, gələcək nəsil də, tədqiqatçılar da bu sahədə çalışmalıdır. Təşəkkür edirəm, vaxtınıza aldığımı ilə. Xanım yadır, şəhəm söyləyəm, söyləyəm. 30 saniyə qoyaq. Mənim çox şey deyəm, xanış edirəm. Ora dediyim yerə baxarsın, ora dedim. Baxarlarını gətirib verəcəm, deyəm. Kimlərini gətirib verəcəm. Mən Zor Balayanına deyəcəm. Zor Balayanı, bax, mən. Evdə açıq baxarsın. Məlumat gəldi qocağına ki, o silah suca taşıdır, nə o? Həkkinlik ama silah suca taşıdır ermənilərə. Zor məlumat gəldi, getdim aeroporta, o vaxt aeroporta uluslar xidmət edir. Rus soldatları birə çəkinlik ona gitmək. Əlif və Hacıyev təzə gəlmişdi o. Aeroport dirəyə. Dedim, məlumat gəldi. Zor Balayanın
gələn təyyarəsini saxlatdıq, özünü izahatdıq, aldıq, bax, mən aldıq. Onu da geri qaytardım, zorla bağlı. Yəni, bir də gəlməşim sefadiyyətlə. Mənim kitabımda da var, mən bunu kitabı yapmışım. Var kitabda. Deməli, Xocalıda silah da yoxdur, patron da çatmırdı, çörək də yoxdur, saliyyətlə də. Hamısı növbeylə. Bir dəfə mən gəlib apardım, bir dəfə icra başçısı gəlib apardım, bir dəfə o birisi, bax, belə deyilir. Çünki oranı tək qoymaq olmazdı. Belə-belə işləndir. Qıraqda çoxlar deyir ki, cəmaat niyə qoydu getdi, yardım, vuruşuydu. Tankın, tompun qavanında 8 dənə makar pistoletdə heç nə nəmi olmazdı. Bu dəqiqə əlində bir dənə bıçaq olan gizamız belə duracaqdı. Bək səhv deyirəm. Bəli. Kim boş ona durur, kəllə vuracaq. Yəni, təmiz danışaq, nə bir kişi kimi danışaq, nə bu qədər? Yox, yox, mən də duracaq. Ham ağzına gələn danışaq, belə oldu, gəl, qoydu. Belə olmaq, gəl, təmizin danışaq, qardaş. Yox, çox sağ olun, təşəkkür edəm. Soracaq, mən sizin sözünüzü evvət, mən bir dəfə bu tədbirləmi demişəm, məhz bu oldum ikinci dəfə, ki, dediniz, 13-cü əsr, Azərbaycan xalqı formaları. Necə bizim tarixçi alimdir ki, Amerikan tarixçüdən salimi kramer yazır ki, tarix, yəni bəşəriyyətin önərəsi Şumerlərdən başlayır. Şumerlərdə kim? İndi bugünkü türklər biz Azərbaycanlılar. Onda o tarixçi deyilə, mənim kimi kitablanı çıxır. Biz Azərbaycanlı da deyil, məsələn onda. Məsələn, onda hər keçsin öz işinə məşğul olsun. Biz Azərbaycanlı söz verir, ilk dəfə dedir, səhvələ bizə qonağımız olur. Ramif Vəliyevə, gənclərin mənəvi, şahı, ictimai birliyinin sədrinə, buyurun. Bəli, buyurun. Bundan sonra isə Azərbaycanlı bir cümləşdir. Bir dənə mən söz deyəcəm. Yaxşı. 3-4 kəlmə. Yaxşı. Hamınızı salamlayıram, gözəl tədbir keçirdiyiniz üçün də hamınıza təşəkkür edirəm. Çünki gənclərimizin, xüsusilə insanlarımıza yaşadığımız problemləri dönə-dönə anlatmalıyıq. Başqa əlacımız yoxdur, çünki biz anlatmasaq bunlar da unudulub gedəcək. Eyni faciələr bir müddət sonra təkrar yaşanacaq. Ancaq əsas mən istəyirəm ki, bu erməni məsələsinə, erməni probleminə biraz qlobal yanaşma prizmasından baxaq. Çünki ermənilər hamımız bilirik, bu bölgəyə köçürülüblər, bu bölgədə gəlmədilər və sayları da çox azdılar. Sayı çox kiçik və çox az olan bir millətin bölgəyə yerləşib. Türk milləti kimi böyük, hegemon millət deyərdim mən Türk millətinə, qanud durması, ona bu qədər problemlər çıxarması mümkün deyil. Və burada biz nə ilə rastlaşırıq? Çox kiçik bir millət heç də öz gücü ilə türklərə qarşı bu böyük savaşı başlatmayıb. İstəsəz buna tarixdən də baxa bilərik. Bəli, ermənilər bu bölgələrə köçürülüblər və müəyyən dünya hegemoniyası qurmaq istəyən güclərin yardımı ilə təşkilatlandırılıblar. Bugün bəzi olur çıxışlar ki, ermənilərin lobbisilik fəaliyyəti belədir. Ermənilər rusları yönləndirir, ermənilər Amerikanı, İngiltərəni yönləndirir. Bu çox səhv yanaşmadır. Ermənilər həm rusların, Rus imperiyasının, həm ingilislərin dünyada qurmaq istədiyi böyük güc, böyük dünya imperiyası yolunda onlara yardım edəcək güc olduğu üçün erməni lobbiçiliyi təşkilatlandırırlar. Yoxsa ermənilərin o gücü yoxdur, dünyanı yönləndirsin, rusları yönləndirsin. Məsəl üçün, doğrudur. Hal-hazırda gedən proses də budur. Yəni, bunu siz tarixçilərimiz məndən çox gözəl bilirsiniz. Sadəcə xatırlatma olsun deyə mən də hər kəsə xatırladıram. Bugün dünyada, xüsusilə İslam dünyasında gedən proses nədir? Məsəl üçün, Türkiyə PKK, PYD, belə deyək, bir terrorizm problemi ilə rastlaşıbdı. Həmin problemə baxsaq, Azərbaycanda yaşanan Qarabağ problemi ilə eyniyyət təşkil edir. Niyə eyniyyət təşkil edir? Çünki keçən əsrin əvvəllərində nə baş verirdi? Keçən əsrin əvvəllərində baş verən hadisə sadəcə Azərbaycan xalqına aid deyildi. Zəngəzur, Dərələyiz, Şərur, daha sonra Göyçə, o vaxtın Naxçıvan da nəzərdə tutulurdu. Bu torpaqların alınıb ermənilərə verilməsi ilə dünyanın hegemon gücləri nə etdi? Baxın, Türkiyə ilə, Türk dünyası ilə, xüsusilə Osmanlı Türkiyəsi ilə Azərbaycanın və bilirsiniz Azərbaycan Xəzərə çıxışı ilə də Orta Asiya türklərinin arasını tamamilə kəsdi.
PKK orada, aparılan PKK propagandası, orada qurulmaq istəyən terrorist dövlətlə nə etmək istəyirlər? Türk dünyası ilə Ərəb dünyasının arasını tamam açmaq istəyirlər. Siz fikir verirsiniz, həmin bölgədə sərhəd boyu olan zolağa baxsanız, görəcəksiniz ki, burada nəticə olaraq istənilən tək şey var. Türk dünyasının birbiri ilə əlaqəsi kəsilməsi, Orta Asiya Azərbaycanın Osmanlı ilə, keçmiş Osmanlı olaraq deyirəm və hal-hazırda Türkiyənin artıq digər Türk cümhuriyyətləri ilə əlaqəsi kəsildiyi üçün Ərəb dünyası ilə arasını təmiz kəsmək və İslam dünyasını məhv etmək. Hal-hazırda bizim qarşılaşdığımız problem erməni məsələsi deyil, yəni daha qlobal məsələdir. Sadəcə ermənilər həddən artıq xəyanətkar millət olduqları üçün, yəni istifadəyə çox yararlı millət olduqları üçün həmin güclər tərəfindən istifadə olunur. Yoxsa adamların keyfi durdu, bizlə dostlaşır, keyfi durdu, bizlə düşmən olur, elə bir şey yoxdur. Dünyada hər şey idarə olunur, yönləndirilir. Yəni, onu da hər kəs yaxşı bilir. Ona görə mən çox istəyərdim ki, bizim tarix kitablarında bunlar sadəcə yəni məsələyə Azərbaycan-Ermənistan problemi kimi yanaşılmasın ki, sabah ermənilər bizlə yenə dost olduğunda deyək ki, daha bunlar bizə qarşı heç vaxt istifadə olunmayacaq, daha dost olduq. Bu məsələ başından bəri bilinsəydi ki, Sykes-Picot anlaşmasında 1914-cü ildə imzalanan Sykes-Picot anlaşmasında Azərbaycan torpaqlarının hansı hissələri ermənilərə verilməyi razılaşdırılmışdı Britaniya, Fransa və Rusiya tərəfindən. Biz onu unutmasaydıq, başa düşərdik ki, bu proses 100 ildə keçsə davam edəcək. Çünki dünyanın qlobal gücləri vahid dinsiz dünya dövləti qurmağa qərarlıdır. Və burada çıxış yollarından da danışmaq lazımdır. Deyək ki, erməniləri qlobal güclər himayə edir. O zaman biz də əlimizi qolumuzu aşağı salıb, çünki o qədər böyük himayəçilər var, məhv olmağını gözləyəcəyik. Xeyr. Azərbaycanın da milli dini maraqları vardır və milli dini dostluğu olan ölkələr vardır. Məsəl üçün, Türk ölkələri, Türk birliyi bugün biz niyə istəyirik? Biz ona görə istəyirik ki, biz bu qlobal gücə qarşı tək başına ortaya bir güc qoya bilməyəcəyik. Türk birliyi, İslam ölkələri ilə birlik, nəhayətində Türk-İslam birliyi, yəni Türk dövlətlərinin müsəlman dövlətləri ilə bir güc ortaya qoymağa. Necə BMT var, niyə bizim yoxdur? Amma burada belə bir insanlarda inamsızlıq var söz mövzusu. Bu inamsızlıq hardan ortaya çıxır? Müsəlman ölkələrinin bəziləri bir-biri ilə düşmən hala gətirilir. Və bu, müsəlmanların birləşmə haqqında inancını qırmaqdadır. Məsələn, kimə danışırsan ki, müsəlman birliyi, İslam birliyi olsun, biz tək başına bu problemləri həll edə bilməyəcəyik. Harada problem həll oldu? Çeçenistanda həll oldu mu? Kəşmirdə həll oldu mu? Arakanda həll oldu mu? Azərbaycanda həll oldu mu? Heç birində də həll olmadı. Və bu problemlər tək başına heç bir millətin həll edəcəyi şəkildə dizayn olunmuyor. Buna qarşı, çox böyük gücə qarşı çox böyük güclə ortaya çıxmaq lazımdır. Doğru. Və hər nə qədər bizim inancımızı qırmağa çalışsalar da, İslam birliyi olmayacaq, Türk birliyi olmayacaq, dəyərli dostlarımız, hörmətli böyüklərimiz buna qarşı çıxışlar etmək lazımdır. Çünki etdiyimiz hər söz ətrafımızdakı insanlara çox böyük mənəvi zərbə və onların inanclarını sındırır. Hər nə qədər bizə desələr ki, İslam birliyi olmayacaq, biz olacaq deyirik, biz quracaq deyirik. Hər nə qədər bizə desələr ki, Türk birliyi olmayacaq, biz quracaq deyirik. Bu cür gənclərimizə əzilmişlik psixologiyası ilə böyütmək lazım deyil. Yəni onlara inanc vermək lazımdır, onlara güc vermək lazımdır sözlərlə. Çox üzr istəyirəm, bəlkə uzun oldu, amma çıxış yolunu burada görürəm. Gənclərimizə bu şeyləri anlatmaq lazımdır. Sadəcə erməniləri göstərdib, gənclər fikirləşə də bilər, axı erməni kimdir ki, biz onun öhdəsindən gələ bilmirik? Niyə öhdəsindən gələ bilmirik? Bizim qeyrətimiz mi çatmır, bizim namusumuz mu yoxdur? Bizim gücümüz də var, qeyrətimiz də var, namusumuz da var. Amma bunu gənclərə başa salmaq lazımdır. Biraz o birlik ruhu, birlik ruhumuz olsun. Bu şəkildə hamınıza minnətdaram. Sağ olun. Sağ olun. Sağ olun. Sözünü dedim. Sağ olun.
Yox, öyle bir sözüm yoxdur. Sözlerimiz artık hamısı değildi. Bir dənə mən onu bilirəm ki, mən də bir hərbi jurnalist kimi, cəbhə bölgələrində olmuş hərbi jurnalist kimi 92-ci ildən 94-cü ilə qədər. Çox acılar gördüm, çox ağrılar keçirdim, hamısını görmüşəm. Sabir mənim deyir ki, o dəfə şey deməli, hərbi, o vaxtda hərbi sursat yox idi, ov tüfənglərinin. O düzdür. Amma indi bizim hərbi sursatımız da var, bizim güclü ordumuz da var. Bu ordu daha da gücləndirilməlidir. Müasir ordu olmalıdır. Və muzullar da bura cəlb olunmalıdır. Biz nəyə görə gələcək nəsillərin üzərinə, öz övladlarımızın, nəvələrimizin üzərinə bu qara boyda ağır yükü qoymalıyıq? Ama yüz üstlərim, bir şəhərdir. 18 yaşında uşaqları hərbiyə verir. O, ondan danışmıram. Bu təcrübəsi olan şəxslərin hansı? Təcrübəsi olan. Peşəkar. Peşəkar ordu yaratmaq lazımdır. Və bu ordu ilə, bu dəqiqə Amerika Birləşmiş Ştatları Rusiyaya meydan oxuyur. Türkiyə, amma Amerika Birləşmiş Ştatları Türkiyədən çəkinir, geri çəkilir. Nəyə görə? Türkiyənin güclü ordusu var, Türkiyə irəli gedir, heç kimin sözünə baxmır, öz sərhədlərini təmizləyir. Biz elə eləməliyik, peşəkar ordu, yaxşı iqtisadiyyat və Ali Baş Komandanın rəhbərliyi ilə müharibə. Ancaq sərhədləri təmizləmək, Qarabağa almaq. Ondan sonra o qədər ola ermənilər qələt eləyərlər. Hələlik 100 ildə yaşayır, 100 ildən sonra başlayacaq. Çox sağ olun, buyurun. Sonra kim? Onun da Azərbaycan rəhbərliyi fevral ayının üçündən bu ilin Türkiyə dövləti məni məsləhət bildi və sərəncamımızı göndərdi. Bunu niyə söylədim? Çünki çox vaxt insanlardan hansısa bir titul istəyirlər. Mən heç vaxt titula baxmamışam. Aynen, keçən dəfə də söylədim. Mənim ən böyük titulum Azərbaycan Türkiyə olmalıdır. Tarixi vərəqləyə vərəqləyə gəldik. Ta orta məktəbdə. Tarix müəllimlərimizdən eşitdiyim, atamdan, babamdan, əmimdən eşitdiklərim bu gün dəmədə o zaman fikirləşdik ki, görəsən erməni belə bir yapa bilərmi ki, qadının birinə sistemaları qaynaya-qaynaya qalılsın. Amma hocam, bugün biz nəsillərə bunu göstərdik ki, erməni daha da şərəfsizdir. Və bunu görürüksə, 1918-ci ildə mənim atam bu Qaracalı kəndindəndir, birim üstüdə durur. 18-ci ildə ən böyük soyqırım demək olar ki, üstü böyük bir kənddir. Üstüsün ətrafında olan döyüş olur, böyük bir kənddir. Körpəli ilə belə gələ-gələ, qulağımıza səhvənə çəkdir. İş adamı oldu işə, dünyanın yarısını demək olar ki, gəlmişim. Hamısında yeni suallarla qarşılaşmışam, təkidlərlə qarşılaşmışam. Yəni, Azərbaycanı türk olaraq kiçik məqləli ilə qarşılaşmışam. Amma mən iş planmışam. Çünki mən böyüklərimdən iş planmaqdırdım. Əsləhə qalmışam, necə deyərlər. Dik durmalıdır, dik durmalıyım. Unutmaq, unudan yerimiz yoxdur. Bilmirəm, 5-ci yalnızı da keçirdim. Tarix mənimiz gözəldilər. Roma və Rim imperiyasının. Şey bölünməsi. Bu dərsimizdə keçəndə Nadir mənim, Allah qəni rəhmət eləsin. Bizə deyir ki, biz xoşbəxt olduq. Yəni, eyni zamanda da Azərbaycan şey bölünməsi məsələsi vardır. İran tərəfindən. Bizə deyir ki, biz bəs sovetlərin tərkibində qaldıq və biz bir çox yəni, şahidlərimizdə də Leyin baba deyən vaxtlarımızdır. Tarix müəllimimiz çox belə dərmaz etdiyi yox. Haşiyyədən kənara çıxdı. Ölümünü gözünə aldı sovetlər dedikdə o illərdə. 65-67 idi, 66 idi. Dedi, ikiyə bölünən halk heç vaxt xoşbəxt ola bilməz. Bu qulaqlarımızda sır var. Nə qədər bölünmüşüm, nə qədər parçalanmışım. Bugün dünyanın Türkün üstünə belə bir baskı elədiyi bir zamanda. Dünən hələ Fransa prezidentinin danışdığı Afrinə görə. Biz de Suriyanın şimalını Kürtlərə ərazi dövlətçilik üçün ərazi veririk. Sən kimsən ki? Suriyanın şimalını böləsən, sən kimsən ki, Əfqanistanın taliyini həll edəsən, sən kimsən ki, Azərbaycana Qarabağ dövləti yaradasan, bunu özümüzə dərk edib deməliyik. Bu son iki ayın içində 11 dənə Amerika generalı mənə dostluq göndərib Facebook'dan. Şamda, Kabulda, Ərəb ölkələrindən, Misirdə yaşayanlar.
İlk sual şəkillərinizi də paylaşan, bilməm, diqqət yetirən olur ki, sualım ilk olsun. Qardaş, cənab general, sənin Şamda nə işin var? Sənin Kabulda nə işin var? Öncə bunu mənə izah edə, sonra dostluğu göndərərsən. Baxaq görək, bizim dostluğumuz nə yer içindir? Mən bir Türk oğlu Türkəm. Bugün Afrində o Türk mehmətçiklərimiz tarix yazırsa, sən Şamdan mənə hansı dostluğu göndərirsən? Yəni, demək istəyirəm ki, erməninin də, qıraqcəklərin də bilir. Bu, İslamın xristiyanlıqdır, vardır. Bu, millətin, Türk millətinin tarix məsələr, imza atacaq tək bir yeri. Yəni, Türk dünyasının birləşməsini, birləşəcək söyləməliyik, bunun məsbiyyətliyini dərk edəcək. Arxamızda duracaq kimsə yoxdur. Rusu da sınamışıq, Amerikan da sınamışıq, Alman da sınamışıq. Bir şey deyim sizə, Dərnəgüldə bir Ermənistan qəbirçanlığı var idi, ya burada qalar, Mikayanın da bir şey yoxdur. Allah can sağ olsun, kim nə deyirsiniz? Ziya Məmmədov, Nəqliyyat Nazirliyi. Belə də ki, kənar toplanmalar həmişə olurdu, milli ruhlu insanlarla. Ziya deyir ki, mən bir yol həbdə salacaq ora, o qəbirçanlığı keçdim. Sağ oldu da. Üzr istəyirəm, o ərazidə bir Türk Mikayanın başına vedrə keçirib bir zirzibirlər tökmüşdür. Ondan ötəri az qalmışdı, o dediyimiz rəhbərlərdən o əraziyə olanlar bu uşağı güllələsin. Yenə sağ olsun, Ziya Məhəz. Onun o rejimin əlindən alıb qoydu qırağa ki, gedin baxın görək bizim Göycədə qəbirçanımız var mı, İrəvanda var mı? Filan yerdə, filan yerdə ərazəsə var. Yəni, bina oğullarımız hər yerdə var. Heç kim deyə bilmək, o nazir idi, tutulu da vardı, qarışmıyordurlar. Gəncə Kirabar adı olanda 83-cü ildən qalmışdım, 82-dən. Mən onda prezidi qanfəsində işləyirdim. Bəstəkarımız, yox, dirijor idi. Nəriman Əzimətdən. Bəxtər Vahabzadə. Tofiq kimi, yadına çıxıb belə, yox, bayram deyil. Dedilər, neyini, nə varaq ki, bu kirababın adını, gənc adını qaytıraq. Bax, 5-6 deyildirim, Allah rəhsindən gəldi. Oturdular, mən onların maliyyəsi edib deyənə, həmişə mən minə sırf nasıl deyərkən gəldi, zəqdaqlar. Neyini, dedik, gəlin qədənə, bir mikrorayon salsınlar gəldi, yamanı qoyaq, yeni gəlcə. Və başladılar yeni gəncə mahnısını yazmaq. Yəni, bugün tarih mərcisi də var, toplanırıq. Biz unutmamışıq. Sadəcə dərk edə bilmirik ki, milləti, vətəni, torpağı, namusu, biriyyəti qorumaq üçün titul lazım deyil. Vətəndaş olmaq lazımdır. İnsan olmaq lazımdır. Kimliyini, özünü dərk eləmək lazımdır. Təşəkkür edirəm. İnanıram ki, bilirəm ki, siz kimi dəyərli xanım ziyanlarınızın bu üçün öldürülməsində hər hansı bu vergiyyə buyurdu haqqında kifayət qədər əminim. Xəbərimiz var, salamımızın var, tanışmaya şükürlər, böyüklük, qabiliyyətimiz, yetkimiz var. Amma bu məlumanın vəziyyəti nəzər alaraq, düşünürəm ki, biz də bunu düzdür, İraq standart olur ki, hər il bunu deyirik, qeyd edirik. Mən icazə verim, düşünməkdirirəm. Kim söz deməli, inciməsin. Amma hər halda, əgər biz hər il bu və ya digər hər hansı bir tarix hadisəmizi xatırlayırsa, olaraq ki, bizə düşünürsə, belə deyək də, hələdə ki, bugün borcumuzdur, mənəvi borcumuzdur. Biz səhər 18-ci olsun, səhər borcumuzdur, olsun. Tarih hadisələrimizi, burada da kifayət qədər çox həqiqətlərimiz var. Və bir həqiqət var, deyim. İcazə verirəm, deyərsiniz. Hamınıza təşəkkür edirəm, minnətdarım. Bilirəm ki, çoxlarınız müxtəlif tədbirlərə dəvət almışsınız. Bilirəm ki, çoxlarınızın bu biraz həyəcanlı bu xəbərdən qorumamışsınız. Deyirəm siz ki, fon olacaq, külək olacaq. Və sonda bir söz demək istəyirəm ki, Rabbim əlimə izazı verirəm o sözüm deyə. Tam səhbi deyirəm, vicdanıma da anlayacaq ki, mənə kimsə tapşırıb verməyib ki, sən bu sözü deyib. Mən elə vicdanıma anlayacaq.
Amma düşünürəm ki, yaxın günlərdə inşallah prezident seçilməsi olacaq. İnşallah. Biz heç cür, belə deyək, ağımızı vura bilmərik. Bizim İlham Əliyevdən başqa, mən bu respublikada ikinci bir şəxs görmürəm. Və sadəcə olaraq, hamımız 11 aprel tarixdə cənab prezidentin əmrinə səs verməyə, çünki səs verməyə. Yasamar rayında salim seçilən aksaqlarlardan biridir. Buyurun, ama... Bir dəqiqə sakit olsak... Bir dəqiqə gedir ki, Allah sövbələ rəhmət eləsin, yenəmi şəhəri vədədi. Yəni ki, onun dayısı vardı, Batı Ərəşi. Doğru mənim. Yəni ki, acil, o sözü bir üçdən dəfə qoçular idi, bunları. Deyir, ayır, bunları olmasa, nə qədər qərar olacaq, o seçildiyində. Qoçular çağlayır bunları. Qoçular çağlayır, bəli, bəli. Başın kesin, artıq olay demək kimi. Artıq olay, oral qorusundan deyir, qırğın azaldı biri. Başın olay, şey var. Düzdür. Çok sağ ol. Çok sağ ol. Sağ ol. Çok sağ ol. Çok sağ ol. Ben de var. Bravo.